Xocalı faciə Azərbaycanın ad üstünün gəldiyini Çağdaş tarixinin ən faciəli səhifəsini 20 illiyini qeyd Və bugün biz burada hamımızı işaraq qətliama yoxdur. Bu Xocalı soykırımı deyildi, bu Xocalı Türk soykırımıydı. Xocalı ərazi adıdır. Türkün soyunqırıqlar və bugünləri biz bütün dünyaya gəl çəkməliyik və öz həqiqətlərimizi dünyaya çatdırmalıyıq. Yalan, qondarma soyqırımı, erməni soyqırımı dünyaya car çəkir və hüquqi siyasi qiymət verirlər dünyada ona. Amma bizim bugünləri şahidimiz olan, canlı şahidi olan bu qətliyama bütün dünya biyanə qalır. Mən dünya qalırda yox deyirəm. Diyarkarlıqda yox deyirəm, mən bu yalana yox deyirəm. Və biz bugünləri sübut edirik ki, bizim Türk xalqının faciəsidir, Xocalı soyqırımı. Evet, Türk İş'in Faruk Bey, Türk İş'ten Faruk Bey biraz geriye ne olur. Bakın burada çok ciddi bir izlem var. Biraz geriye. İstiklal Cumhuriyeti. Gürcün alır dursun yana Ya bir türkün bayrağı Hayır, hangi durumda